Hörmətli Evimiz Olsun kanalının izleyicileri, bugün Yasamal rayonu İnşaatçılar metrosunun çıxışında 16 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsindəyik. Burada çotağa düzəlmə mənzilimiz satışa çıxmışdır. Mənzilin ümumi sayısı 65 kvadrat metrdir. Bura giriş hissəmizdir. Yer qranitdir, isti döşəmədir. Girişdə sağ tərəfdə hamam tualeti yerləşir. Təmir olunub, aksesuarları quraşdırılıb. Hamam tualetin də yeri də isti döşəmədir. Burada mənzilin qonaq otağı yerləşir. Mənzildə qaz, su, işıq təminatı daimidir. İstilik sistemi kombidir. Sənədi kupçalı. Yer laminatdır, bahalı və keyfiyyətli laminatdır. Otaqlarımızda istilik bateriyaları quraşdırılmış vəziyyətdədir. Burada bizim mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebelimiz quraşdırılıb. Burası soyuducu üçün ayrılmış yerdir. Mətbəximizin belə balaca bir pəncərəsi var. Mənzil pridelko olduğu üçün mətbəx bu hissəyə gətirilmiş və belə bir pəncərə quraşdırılmışdır. Burada isə mənzilin yataq otağı yerləşir. Mənzil yeni çıxıb təmirdən. Təmirdən də sonra yaşayış olmamışdır. 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bir otaqdan 3 otağa düzəlmişdir. Mənzilin yataq otağından eyvanımıza çıxışımız var. Bura Akim Abbasov küçəsidir. İrəlidə İran klinikası və sağda İnşaatçılar metrosu yerləşir. Bura 158 nömrəli məktəbdir. Tirkarona və Həsən bəy Zərdabi prospekti. Mənzil 16 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsindədir. 65 kvadrat ümumi sahəyə malikdir. Bir otaqdan 3 otağa düzəlmişdir. Qonaq otağımız, yataq otağımız, qonaq otağımızın pəncərəsi var, yataq otağımızın 2 pəncərəsi var. Burada isə mətbəximizin pəncərəmiz var, havalandırmamız mövcuddur. Burada isə solda kiçik bir uşaq otağı yerləşdirilib. İstəyən şəxs buranı iş otağı kimi, istəyən şəxs uşaq otağı kimi istifadə edə bilər. Binada qaz, su, işıq təminatı daimidir. Mənzilin sənədi kupçadır, ipoteka yararlıdır. Başlanğıc qiymət qeyd olunacaqdır, real əvəzində endirim olunacaqdır. Qiymət və ətraflı məlumat üçün aşağıdakı əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər satışda olan mənzillərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə ola bilərsiniz.